Cazibədar müğənni Rahidə Baxışova qısa geyimdə son paylaşımı ilə ən çox kişi təqibçilərinin diqqətinə səbəb olub. Millaz xəbər verir ki, sənət fəaliyyətinə ara verdikdən illər sonra geri qayıdan Rahidə xarici görünüşü ilə gənc həmkarlarına meydan oxuyur. Çimərlikdə bikini geyinməyən Rahidənin qısa paltarda çəkdirdiyi fotosuna kişilər həmişəki kimi yenə can alırsınız. Siz yenə də Azərbaycan kişisinə əzab verirsiniz, şərhlərini yazıblar. Müğənni bu tip şərhlərin heç birinə reaksiya verməyib.